Məcburi köçkünlərin böyük əksəriyyəti bir məna ilə olaraq öz şəhərlərinə, rayonlarına, kəndlərinə qayıdacaqlar. Bunu qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Əzəyev Ukrayna 24 telekanalına müsahibəsində deyib. Onun sözlərinə görə Ermənistanın işğalından azad olunmuş ərazilərdə şəhərlər və kəndlər abadollaşdırıldıqdan sonra ora ilk növbədə məs daimi yaşayış yeri ilə təmin edilməmiş vətəndaşlar köçürüləcək. Stat Çox vaxt qədər müasir şəraitdə yaşayan məcburi köçkünlər də həmin ərazilərə qaytarılacaq. Lakin biz ilk növbədə yaxşı şəraitdə yaşamayan insanlara kömək edəcəyik. Statın sonu.